Axşamınız xeyir, dəyərli seyircilər. Mən həmişə olduğu kimi, adət üzrə, öz çıxışıma başlamışdan əvvəl bir-iki misal çəkirəm. Bugün də istəyərdim sizin fikrinizi bəzi məsələlərə cəlb edeyim. Azərbaycanın çox gözəl bir tənqidçisi olub, tənqidçi və yazıcı Seyid Hüseyin. Yəqin cavanlar bunu tanımaz. Onun bir yazılarının birində belə bir gözəl söz deyib. Deyib ki, Victor Hugo'nun Səfirlər əsəri Fransa əhli ictimaiyyəti üçün nədirsə, bizim üçün də Ölülər əsəri odur. Victor Hugo'nun Səfirlər əsəri Böyük Fransa inqilabının təsiri altında yazılmışdı. Və Böyük Fransa inqilabından sonra Fransa əhli ictimaiyyəti silkələnib çıxdı. Arxasına baxdı və gördü ki, bir də səfirli həyatına qayıtsa, bu onun üçün məhv deməkdir. Ona görə qayıtmadı və həmin gündən bugünə qədər inkişafdadır. Düzdür, arada bir tarixin gedişatında büdrəmələri olub, bu inkar olunmur, amma inkişafdadır. Seyid Hüseyninin sözlərini istinad olaraq deyirəm ki, bizdə də Ölülər əsəri yazıldı, yarandı. Amma məsələ bundadır ki, biz o gündən sonra silkələnib ölülükdən dirilmək istəmədik. Çünki ölmək, özümüzü ölülüyə vurmaq bizə ən sərf eləyən variantdır. Yuxuluğa demir amma, özümüzü yuxuluğa vurmuruq, ölülüyə vururuq. Çünki ölü olmaq bizim üçün çox böyük sərf eləyir, bizə çox böyük sərf eləyir. Tək ki, bizi ölü kimi bilsinlər. Və məsələ bütün bəla da bundadır ki, bunu oxuyanlar da, oxumayanlar da, bu haqda yazanlar da bir şey yaddan çıxardırlar ki, əsərin əsas məğzi bu idi ki, Kefli İskəndər də bilirdi ki, ölü diriltmək mümkün deyil. Bütün əsərin qəhrəmanları bilir ki, ölü diriltmək mümkün deyil. Hətta Şeyx Nəsrullah da bilir ki, bunu inanan yoxdur. Ölüb diriltmək mümkün deyil, yalan söhbətdir. Bunu hamı bilir və hamı özünü aldadır. Mən bilirəm ki, o bilir kimi özümü aldadıram, o bilir kimi özümü aldadıram və hamımız bir-birimizi aldada-aldada gedirik. Və necə bugünkü bizim vəziyyətimizlə səsləşir Ölülər əsəri ilə. Təsəvvür edin ki, biz hamımız bilirik ki, Qarabağ alınıb geri qaytarılan deyil. Danışıq yolu ilə Qarabağ hələ alınmayıb. Bunu hamımız bilirik. Mən bir dəqiqə haşiyə çıxmaq istəyirəm. Böyük Alman filosofu Schopenhauer deyib ki, insan yaranışından elə bir məxluqdur ki, bunu aldatmaq mümkün deyil. Bu qeyri-mümkündür insanı aldatmaq. Amma ən çox da aldanılan insan olur. Bilirsiniz nəyə görə? Ona görə ki, insan həmişə eşitmək istədiyini eşidəndə aldanır. Və həmişə söhbət əsnasında çalışır tərəfi müqabillərlə söhbət eləsin və söhbəti gətirir, çalır elə bir istiqamətdir ki, eşitmək istədiyi sözü eşitsin. Hərçənd bilir ki, tərəfi müqabilini bunu aldadır və bu aldanışdan zövq alır. Heç olmaya bir-iki anlığa da olsun, mən zövq alım. Məni aldatsınlar və bu aldanışdan zövq alır. Bugün hamımız bilirik ki, danışıq yolundan Qarabağ alınması deyil. Bunu biz də bilirik və inanmırıq ki, danışıq yolundan Qarabağ alınmasıdır. Və bu sözü bizə deyənlər də bilir ki, xalq bunlara inanmır. Amma xalq da özünü aldadır. İqtidarda oturanlar da özlərini aldadırlar. Və bu aldanış hər iki tərəfə sərf eləyir. Mən aldanıram, çox gözəl. İqtidar da bilir ki, onu inanmıram, bu da çox gözəl. İqtidar xalqı aldadır, o da çox gözəl. Biz də xalqı özümüzə aparıq, güya inanırıq, bu da çox gözəl. Hamıya sərf eləyir bu aldanış. Bilirsiniz, çox bəla bundadır ki, heç bir tərəf digərini inanmır, amma bu aldanışdan zövq alırıq. İldə bir dəfə, iki dəfə başımızı qaldırıb deyirik ki, bəs Qarabağ nə oldu? Yenə ATƏT-in Minsk qrupu, yenə danışıqlar, yenə Xarici İşlər Nazirinin görüşü, yenə prezidentlərin görüşü. Qarabağ bizimkidir. Məsələ yatdı. Və biz bilirik ki, bir 6-7 ay bu bizə, necə deyərlər, aldanış sərf eləyir bizə. Yenə 6-7 aydan sonra yenə başımızı qaldırıq, deyirik ki, Qarabağ, yenə ATƏT-in Minsk qrupu, yenə görüş, yenə söhbətlər, yenə Lavrov, yenə bizə. Bu bizə kifayət eləyir. 26-27 ildir ki, belə yaşayırıq biz və bu aldanış hər iki tərəfə sərf eləyir. Bilirsiniz, bu faciədir bu. Həm faciədir, həm komediyadır. Və bu günlərin başlayıb qonaq-qonaq oyunu.
jurnalistlərin bura gəlməsi, 3 jurnalistin bura gəlməsi, bizdən 3 jurnalistin ora getməsi. Mən bir şey bilmək istəyirəm. Görəsən, nəyə görə bu təklifi irəli sürənlərə elə gəlir ki, bu təklifin əleyhinə çıxanlardan ağıllıdırlar? Axı, mən də öz düşüncə tərzimdə. Bu təklif irəli sürənlər deyir ki, yox, bu yaxşıdır. Gəlsinlər, görsünlər, biz xoşbəxt yaşayırıq. Bizdən də geçsinlər, görsünlər, onlar bədbəxt yaşayırlar. Bilirsiniz, bu bir istiqamətə yönəldilib. Vaxt udmaq, Qarabağı yaddan çıxartmaq, yenə necə deyirlər, ermənilərlə çaxır şərab içmək məsələsi çıxın ortalığa. Biz ermənilərlə yaxın olmuşuq, dost olmuşuq, yavaş-yavaş Qarabağ qatlansın və getsin Zəngəzurunu dalayacaq. Qutardı. Məqsəd budur. Nəyə görə erməni gəlib görməlidir ki, mən xoşbəxt yaşayıram? Məgər mənim xoşbəxt yaşamağıma erməni təsdiqləməlidir və erməninin bədbəxt yaşamasından ötürü mən onu təsdiqləməliyəm. Bizdən 3 jurnalist belə gəlir, bizdən jurnalistlər ora gedirlər. Bilirsiniz, Mqoyan bura gələndə bütün xalq durdu ayağa və sakitləşdi də. Mqoyan gəldi, mahnısını oxudu, dedi, gördünüz, mən mənəm. Sonra Mxitaryan gəlməsini istədik. Mələdik onun dalıyacaq, o da bizi saymadı, köynəyini göndərdi bura. Və yavaş-yavaş nəyə nail oluruq biz? Və bilirik ki, bizi aldadırlar. Biz də bilirik ki, bizi aldatmağa çalışırlar. Və onlar da bilir ki, biz buna inanmırıq. Biz də bilirik ki, onlar yalan deyirlər. Hamı bir tərəfini bir-birini aldadarlar da gedir. Bilirsiniz, bu aldanışın sonu olmalıdır əvvəl-axır. Sonra üstünə ötsün 20 il, 30 il və Qarabağ yaddan çıxsın. Dünyamızı yeni nəsillər gəlir, yeni nəsillərin dövrünə düşəsidir Naxçıvanın və Gəncənin tələbi. Yenə o devrin, Lavrovu, o devrin bilmirəm kimi çıxası düzək, yenə bizə başladılar ki, bəli, konsert, musiqi, jurnalistdən gedib gəlişi, belə-belə yaddan çıxın hər şey. Və Azərbaycanı itirmək. Danışıq yolu ilə, bilirsiniz, mən iqtidarda oturanların hamısından fərqli olaraq, Tarix Nadir Yariyə kimi yox, onlardan fərqli olaraq 10-15 dəfə oxumuşam və tarixdə belə şey rast gəlməmişəm ki, qanla tökülən torpaq qələmlə geri alınsın, danışıqla geri alınsın. Belə şey olmayıb, olmayasıdır. Mən bəzi jurnalistlər var, onlara üzüm su demək istəyirəm ki, əldə qarma jurnalistlərdirlər. Bunlar çıxırlar və təzə bir priyon başlayıb bu saat. Müxalifəti xalqa qarşı qoymaq, xalqı müxalifətə qarşı qoymaq. Və o gündə bir jurnalist çıxıb, mən adını çəkmirəm, o da çıxış eləyir, deyir ki, yaxşı, deyək ki, iqtidar susur, bəs müxalifət niyə susmur, səsini çıxartmaq, Qarabağı tələb eləmir? Bu, kəlam söyləyir bundan da. Axı, 19 oktyabrda sən yox idin meydanda, meydanda mən var idim, həmən 28 may tərəfdə. O zaman mən gördüm, xalq Qarabağ deyən kimi döyürdülər. Və o ki, qaldı döyülmək məsələsində, mən döyülməyi nə görməmişəm Kamran Bağırovun dövründə, nə görməmişəm Mütəlibovun dövründə, nə görməmişəm Vəzirovun dövründə. Mən o vaxt bunları görməmişəm. Döyülməyi indi görürəm mən. Düzdür, olub, toquşma olub, amma kütləvi döyülmək bu olmayıb. Bu kütləvi döyülməkdir. Qarabağ deyən ağzını yumurlar, Qarabağ demək. Belə məlum olur ki, Qarabağ uğrunda kim döyüşübsə öldürülüb, həbsxanada çürüdülüb. İndi bugün Qarabağ deyəni döydürürlər gəlmələrə. Mən bir şey bilmək istəyirdim. Görəsən, 3-4 gün bundan əvvəl baş verən Gürcüstan hadisələrində parlamentə əhatiyə almışdılar. O nəyə görə öz millətini döydürmədi? Çünki o gürcüdür. Gürcü gürcünü döydürməz. Paşinyan gələndə hakimiyyətə döydürmədi öz xalqını. Sarkisyan döydürmədi. Çünki erməni yəl qaldırmaz. Və bütün bəla bundadır. Bilirsiniz, bizim cəsarətimizi ərimizdən aldılar. Mən bir qədər haşiyə çıxmaq istəyirəm. Professor mühazirə oxuyur. Üzüm tutub tələbəsinə deyir ki, bu dünyada qəddarlıq var, yoxsa yox. O tələbəsi ki, çox Allaha inanan bir adamdır. Dindar deyil, Allaha inanandır. Bəzi ləfsə salırlar dindarlıqla Allaha inanmağa. Bula başqa şeylərdir. Tələbəsi deyir ki, əlbəttə qəddarlıq var. Yaxı, sən deyirsən ki, hər şey yaradan Allahdır, deyir bəli. Bəs Allah niyə belə pis bir şey yaradıb qəddarlığı? Demək, Allah yoxdur. Allah mifik bir varlıq. Mifikdir, mifdir. İnsanların yaratdığı bir mifdir. Tələbə cavab verə bilmir, oturur yerində. O zaman bir tələbə əlini qaldırır. Deyir, mənim bir sualım var. Deyir, buyur. Professor deyir ki, buyur. Deyir, bu dünyada
Şaxta var, soyuqluq var, diri var. Xeyr, şaxta yoxdur. İstinin olmaması var. İsti olmayanda şaxta olur. Professor cavab verə bilmir. Deyir, professor, bu dünyada işıq, üzr istəyirəm, qaranlıq var, dedi, var. Deyir, qaranlıq yoxdur. İşıq olmayanda qaranlıq olur. Və üzümü tuturam, deyir, həmən o tələbə dostuma. O deyir ki, qəddarlıq məsələsindir. Qəddarlıq o zaman olur ki, rəhm baş qaldırmır. Rəhm baş qaldırıb qəddarlığı üstələməlidir. Siz bizə həməsə örgətmişsiniz qaranlığı və bir də soyuğu. Siz bizə işığı örgətməmişsiniz. Mən nəyə görə dedim bu misalı? Və sonra məlum o ki, bu tələbə kim imiş? Bu tələbə həmən dünya miqyası Albert Einsteindir. Einsteini misal gətirdim. Bizdə sovetlər çökəndən sonra biz başa düşdük ki, bizim torpağımız əldən gedir. Biz kimik? Biz həmən o azərbaycanlılarıq ki, 20 yanvarda əli yalın tankın üstünə getmişdik. Bizim qorxumuzu o öldürdü. Bizdə baş qaldırdı cəsarət. Və biz tapdıq özümüzdə qüvvə, hücuma keçdik və Qarabağın işğal olmuş ərazisinin 50%-ni, 52%-ni işğaldan azad elədik. Bizdə özümüzə cəsarət əmələ gəldi. Deməli, cəsarətimiz qorxaqlığımızı üstələdi. Fikir verirsinizmi? Üstələdi bunu. Məsələ bundadır ki, 26-27 illik bizim cəsarətimizi boğublar. Bizdə qorxaqlıq əmələ gəldi. Bizə cəsarət baş qaldırmır ki, qorxaqlığı məhv eləsin. Deməli, əslində qorxaqlıq yoxdur. Cəsarətinin olmaması var. Biz özümə tapmalıq cəsarət. Biz heç zaman ermənilərlə dost olmamışıq. Bilirsiniz, ermənilər hardan bura gəlib çıxıblar, necə gəliblər? Biri deyir, Mesopotamiyadan gəliblər, biri deyir ki, Hindistandan gəliblər. Mən bütün tarixi ələh-vələh eləmişəm, rast gəlməmişəm ki, ermənilər hardan bura gəliblər. Amma bura gələn gündən bizim torpaq iddiasında olublar. Və yadınızda qalsın, biz heç zaman erməniyyə dost olmamışıq, heç zaman yaxın olmamışıq, heç zaman çaxır şərab içməmişik ermənilərlə. Həmişə ermənilərlə biz qırğında olmuşuq, bizə zorla yazdırıblar. Qardaş olub Hayastan, Azərbaycan, ondan sonra sifarişlə, indi Mirzə Cəlildir, Haqver deyirdim, bunlara bir söz demirəm, dinari qardaşlar, çamanca, bunu yazdırmaqla bizim aramızda süni qardaşlıq əmələ gətirmək istəyiblər. Və bu fikirlərdən sonra mən bütün erməni ədəbiyyatını təsəvvür edin ki, Yeğışı Çarın, Silva Kaputikyan, ondan sonra Abovyan, Xəçot Rabovyan, ondan sonra Emin Gevork, Parur Sevak, Alek Xaçunz, bütün erməni ədəbiyyatını ermənədən yaxşı bilirəm. Dəfələrlə oxumuşam, rast gəlməmişəm ki, bir yerdə desinlər ki, biz azərbaycanlılarla yaxın olmuşuq. Bir yerdə deyib bunu, Silva Kaputikyan, üzr istəyirəm, Mariyyət Şəqinyan deyib ki, Mariyyət Şəqinyan. Azərbaycanda yaşayan ermənilə pis yaşamırlar, bir bu kəlməni deyib. Və ona görə də erməni xalqı bunu lənətlədi. Bir də bir Vardiges Petrosyan adlı bunların bir deputatı olub, biz yazıcı olmayıb. O bir söz deyib ki, nə azərbaycanlılar qoyub gedəndilər, nə ermənilər qoyub gedəndilər, dil tapmalıyıq. Bu sözə görə bunun qapısının ağzında öldürdülər ermənilər. Amma biz qardaşıq, dostluq deyə məliyirik. Gəlin dost olaq. Erməni nöqtədə qoyur, erməni hücum deyilir, atəşkəsi də pozur. Biz deyirik ki, yox. Keçirəm deputatlar məsələsinə. Bir deputat var idi. Bu, çoxdan demişdi bu sözü. Mən bunu demək istəmirdim, amma məcbur oldum axırı onun çıxışından sonra. O demişdi ki, bizim hətta xəbərimiz var ki, Sarkisyanın soyducusunda nələr var, hansı ərzaq var. Deməli, bu deputatı ancaq ərzaq maraqlandırır. Sarkisyanın soyducusunda olan ərzaq maraqlandırır. Öz xalqının soyducusunda olan ərzaq maraqlandırmır. Sanki belə kəşfiyyatdan xəbərin var. Üzr istəyirəm, mən az çox xəbərim var kəşfiyyatla. Sən ki, xəbərin var, niyə xəbər tutmamışdın ki, sən Paşinyan nokta qoymağa hazırlaşır? Və sonra da boğazını arıtlayıb deyirsən ki, mənim istirahat eləmək hüququm var. Xeyr, deputat xalqın xidmətçisi deməkdir. Sən istirahat eləməli deyilsən, o zaman istirahat eləməlisən ki, sənin problemin həll olunub. Paşinyan burada nokta qoyursan, sən mənim istirahat eləmək hüququm var və xalq səsini çıxartmasın. Nəyə görə xalq səsini çıxartmasın? Xalq nəyə görə deməsin Qarabağ? Deməli, belə çıxır ki, ay deputat, sən istəmirsən, Qarabağı istəmirsən deməli. Yatdırmayın bu milləti. Bu jurnalistlərin bura gəlməsini mən eşidəndə çox qəribə gəldi mənə bütün bu hadisələr. Bilirsiniz nəyə görə? Azərbaycanın vaxtı ilə belə bir birinci katibi var idi, Əbdurrahman Vəzirov. O bir dəfə
hansı rayonların birində çıxış eləyəndə demişdi ki, Я вам сейчас скажу хорошую новость. Армения возвращается. Və bu sözə görə o zamanki müxalifətin bir öz müxalifəti də var idi. O buna bambılı adı qoydu. Təlxə dedi. Yaxşı, Vəzirov dedi, Armeniya возвращается. Ermənilər gəlmədilər, indi gəlirlər. İndi bunu, bura çağıranlara nə ad qoymaq olar? Vəzirov demiş ki, gəlmədi. Mən Vəzirovun tərəfində deyiləm. Vəzirovun bambılığı nədən ibarət idi? Sən demə, bu Azərbaycan dilini bilmirdi. İndi Respublikan yarışı Azərbaycan dilini bilmir. Azərbaycan dilini bilməyənlər iqtidarda kifayət qədərdir. Bunlara niyə eyni adı qoyulmur? Ha. Azərbaycanda vaxtında bir səfir işləmişdi. Səfir yox, daha doğrusu, müvəqqəti işlər vəkili. Robert Finn, Amerikanınkidir. Bizim aramızda müəyyən yaxınlıq var idi. Bu, çox gözəl bilirdi Azərbaycan dilini. Özü də Qorqud şünası idi. Türk dilini yox, məhz Azərbaycan dilini. Bir dəfə bu ilə bir sürüxdə görüşdü, səhv verəmirəmsə. O, bir-bir gözəl söz edir ki, mən uzun müddət kəşfiyyatda işləyirəm, yəni CERO-da işləyir. O zaman Düşənbədə işləyirdi mən biləm, səhv verəmirəmsə. Mən dünya heç bir yerində görmədiyimi Azərbaycanda gördüm. Azərbaycanda bir var iqtidar, bir var müxalifət, bütün normal ölkələrdə olan kimi. Amma Azərbaycana bir var iqtidar, bir var müxalifət, bir də müxalifətin öz müxalifəti. Bilirsiniz, bu simasızlığı bildirir. O zaman bunu mübahisə edim mən. Çox mübahisəm oldu. Və həmən o adam ki, var idi, bambılı ləqəbini qoymuşdu, təlxət demişdi, nə demişdi, mən yenə deyirəm, Vəzirovun tərəfində durmuram, bəlkə də nifrət edirəm o adama. Amma həmən o bambılı deyən adam sonralar öz istədiyinə nail oldu və müəyyən qədər pul aldı hökumətdən, durdu kənarda. Buna bu lazım idi. Bu deputat ki, bugün mənə irad tutur bəzi məsələləri, deyir ki, mən istirahat etmək hüququm var. Sən deputat təyin olunmuşsan, bilirsən nəyə görə, mənsub olduğun torpağa görə, sənin qeyri-adinə savadın və nağılın var. Sən ancaq təyin olunmuşsan, mənsub olduğun torpağa görə. Regionçuluq başlayıb gedir. Deyirsiniz, sən qanma, sən görmə, sən başa düşmə. Nəyə görə sən dediyin haqdır, mənə dediyim də haqdır? Sən mənə ağıllısan. Və sonra həmən bu deyən adam özü yazıb ki, Wikipediyasında elmlər namizədi və professordur. Mən belə şey rast gəlməmişim indi kimi. Elmlər namizədi mən də olmuşam. 225 saat dərs deyib olmuşam dosent. Ondan sonra müdafiə eləmişəm doktorluq, 555 saat dərs deyib olmuşam professor. Bu, harada vaxt tapdı, getdi, dərs dedi. Bu, yalancılıq nəyə görə davam eləməlidir? Və yaxud da Əli Həsənov özü. Bu, deyir ki, güya təhsil alıb Moskvada inandım, lap yaxşı. Amma Rusça danışanda adam qulaqlarını tutub qaçmağa gəlir. Bu, Rusça danışa bilmir. Harada oxudu bu, Lomonosovu qutarıb özü də. Və elmlər doktoru professordur. Bu, harada vaxt tapdı, geyib dərs edib 555 saat. Adamı dəhşət götürür. Bu qədər professorlar olar, bu qədər dosentlər olar. Bilirsiniz, mən bir məsələyə toxunmaq istəyirəm. Qarabağ deyənləri dərhal tuturdular, döyürdülər. Ağzını tuturdular, Qarabağ sözünü demə. Bunlar nə istəyirdilər? Qarabağ deyirdilər də. Pis söz demirlər ki. Erməni ölüm arzulayırlar da. Sizlərdən fərqli olaraq nümayişə çıxanlar Qarabağa ölüm, ermənilər ölüm arzulayırdılar. Ermənilərə ölüm arzulayırdılar, Qarabağ azadlıq deyirdilər. Və o zaman mən gördüm ki, 3-4 nəfər gəldi, bir qadının saçından tutdular, ayağından qaldırdılar, qadının üzr istəyirəm, alt paltarda göründü. Mən bir yazı oxumuşdum. Bir dəfə demişim bu barədə, yenə qayıdıram məsələyə. Dudenginski Rosenberg-ə bir məktub yazmışdı. Rosenberg-də işğal olunmuş Sovet ərazisinin əraziləri üzrə nazir idi. Belə vəzifə vardı, indi belə vəzifə yoxdur. Yazmış ki, Almanlar Mazdoka yaxınlaşırlar. Əgər Almanlar Azərbaycana girəcəkləri təqdirdə hər hansı bir Azərbaycanlı qadınına 20 metrdən artıq yaxınlaşmaq olmaz. Əgər bunu yaxınlaşsanız, mən öz rəhbərliyi etdiyim legionla sizə qarşı çıxacağam. Amma bizim kişilərin qarşısında, o qadını vururdular, əl qaldırdılar, səsini çıxarda bilmirdi kişi. Və zorla da böhtan atdınız bizə ki, güya ki, biz daş atırıq polislərə. Mən öz qadınımı döydürürəm gəlmələrə. Bu harda görülüb?
Azərbaycanda. Bəli. Ancaq boş-boş danışmaqdan başqa heç nə bilmirik. Boş-boş. Yadıma bir Sabirin misalı düşdü. Bilmirəm, bunu başa düşərsiniz, yoxsa yox. Burada Sabirdə də var ərəb-fars kəlmələrlə dolu sözlər. Deyir ki, amalımız, zəfkarımız ifnayı, vətəndir. Hirsü, qərəzü, kin bizə ziynəti təndir. Əfalı yoxsa ancaq, işimiz lafı dəhəndir. Yəni, işimiz fəallıq deyil, boş-boş danışmaq da. Dünyada əsarətlə bütün kam alırız biz. Biz öz əsarətimizlə kam alırıq, başa düşürsünüz? Və nəyə görə bizim əsarətimizdən zövq alırlar? Yenə bir qədər haşiyə çıxmaq istəyirəm. Yenə Alman filosofundan mən danışmaq istəyirəm. Bilirsiniz, dünyada filosoflar iki yerə bölünür. Alman filosofları və Yahudi filosofları. Yahudi filosofları hamısı olur materialist, veşb sibi, şey özündədir. Alman filosofları hamısı idealistlərdirlər. Bu, deməli, Kant Alman filosofdur, amma Yahudidir milliyyətçi. Onun bir sözü var, deyir ki, dünyada dörd həz mənbəyi var. Dörd həz. Və bu dörd həz mənbəyindən fildan tutmuş mikroba qədər, mikrodan tutmuş fillə qədər hamı bunu icra eləyir. Yemək, yediyini ifraz eləmək, yatmaq və intim münasibət. Bu dörd həz mənbəyidir. Amma bizdə beşinci həz mənbəyi tapılıb. Bilirsiniz hansı həz mənbəyidir. Mən məhv eləyim, əzim və əzliyimin də zülmündən həzz alım, qələbə əzmi. Azərbaycandadır bu. Mən əzirəm və bundan həzz alıram. Bu beşinci növ həz mənbəyidir. Altıncı həz mənbəyi də əylə əzlənlərədir. Öz əzilməyimizdən bir zövq alırıq. Bilirsiniz, deyir ki, dünyada əsarətlə bütün kam alırız biz. Bəli. Qayıdım əvvəki fikirlərimə. Mən dedim ki, bayaq, deməli, erməni heç zaman bizlə dost olmuyub. Biz həməşə erməni birbirimizi qırmışıq, bu dünyanın ən son gününə qədər birbirimizi qırasıyıq. Mən sizə məsləhət görərdim ki, belə bir Türkiyənin şairi olub, Hüseyn İhalatsız, onu tapın oxuyun, oğlum Yağmura məktub. Bunu sonra Rus şərqşünasları dəyişdilər, təhrif elədilər, güya bu yazıb ki, dünyanın bütün xalqları, türkləri düşməndir, yalan söhbədir. Türkün dörd düşməni var, Türkün. Orada bu yazılıb bu, həmən məktubunda. Hüseyn Nihalatsız orada yazıb ki, Rus bizim əbədi düşmənimizdir, əzəli düşmənimizdir. Fars bizim dünyanın sonuna qədər düşmənimiz olasıdır. Erməni bizim düşmənimizdir və bir də Çin bizim düşmənimizdir. Baxmayaraq ki, arada sərhəd var, yoxdur. Amma Çin bizim düşmənimizdir. Çünki nə zamansa eradan əvvəl Metexanın dövründə, kimin dövründə Çinlə yolu getməmiş. Dörd düşməndən başqa düşmən yoxdur. Amma elə salıblar, hadisəni elə yaradıblar ki, güya ki, Çin, Türk bütün dünyanın xalqlarının düşmən kəsilib. Yox, biz sadəlöv xalqıq, Türkəsaya xalqıq. Bizim içimizdəki qururu əziblər də, sındırıblar da. İndi baş qaldırmalıyıq. Bu jurnalist məsələsinə getməyin, jurnalistlər gəlsinlər bura, biz gedək jurnalistə görə. Jurnalist məsələsini təklif edən özün məndən ağıllı saymasın. 95% xalq bunun əleyhinədir, istəmir. Jurnalistlər gəlsinlər bura, biz gedək ora, onlar gəlsinlər bura. Məqsəd nədir? Mən belə bilmirəm, əgər Azərbaycanın firavan, dırnaq arasında firavan və xoşbaxt yaşamasını kiməsə göstərmək istəyiriksə, Baltikanı ölkələrdən gəlsinlər, baxsınlar. Mənə lazım deyil başqalarının gəlib baxması. Deyəcəklərim bu qədər. Gecəniz xeyrə qalsın.